Bu hekayənin köməkliyilə siz başa düşəcəksiniz ki, hər şey mümkündür. Bugün biz Robert Downey Jr. haqqında danışacağıq. Çoxlarınız onu iki mən qarışıq dəmir adam rolundan tanıyır. Amma heç bilirdinizmi o bu rola gəlməmişdən qabaq nələr yaşayıb? Gəlin baxaq. Yadınızı saxlayın. Əgər siz ən dibə düşmüşsünüzsə, o demək deyil ki, siz orada qalmalısınız. Robert Downey Jr. Kiçik yaşlarında onu həmişə narkotik əhatə edib və bunun əsas səbəbi onun atası idi. O narkoman idi və Robert hələ 6 yaşındaykən narkotik qəbul etməyə icazə vermişdi. İndi o bu qərarından peşmandır. Robert Downey üçün narkotik qəbulu atası ilə emosional bağın qurulması kimi idi. Atamla mən narkotik qəbul etdiyimiz zaman, o sanki mənə yeganə bildiyi yolla sevgisini göstərməyə çalışırdı və bununla da onun problemləri başladı. Robert Downey Jr. 5 yaşından atasının filmlərində ikinci rollara çəkilməyə başladı. 1987-ci ildə o bir filmdə rol aldı, hansından ki onun karyerası başladı. O, Sıfırdan Az filmində narkoman rolunu canlandırdı. Öz həqiqi rol aparmağı ilə bir çox müsbət rəy aldı və bundan sonra ona rejissorlar tərəfindən təkliflər gəlməyə başladı. Növbəti 4 ildə Hollywood ona öz qapılarını açdı. 1996-cı ildən 2001-ə qədər Downey-ni bir neçə dəfə narkotiklə bağlı həbs eləmişdilər. O, bir neçə dəfə narkotikdən qurtulma proqramını keçdi, ancaq heç birinin faydası olmadı. 1996-cı ildə Downey Jr. silah və narkotik saxlanılmasına görə həbs olundu. 97-ci ildə isə o narkotik testini verməyə gəlmədikdə ona 6 aylıq həbs cəzası verdilər. Həbsdə olduğu müddətdə ona hücum da olunub, ayıldıqda isə Downey öz qanının içində idi. 1999-cu ildə o yenidən narkotik testi verməyə gəlmədikdə onu yenidən tutdular və bu dəfə onu 1 il həbs cəzası gözləyirdi. Həbsdə olduğu müddətdə o mətbəxtdə çalışırdı, saatına 8 sentə qabları yuyurdu. Hər şey onunla bitdi ki, o artıq düşünə bilən beyninin olmasını şübhə altına qoyurdu. Həbsi başa çatdıqdan sonra isə elə görünürdü ki, Robert Downey artıq narkotiki geridə qoyub və yeni həyata başlayıb. O vaxtı populyar olan Ellie MacBeal serialında rol aldı. Onun rolunu yüksək qiymətləndirirdilər. Ancaq həyatındakı yeni səhifə tamamilə yalan oldu. O narkotik istifadə etməyə davam edirdi. 2001-ci ildə onu motelin arxasında yaxşı olmayan bir vəziyyətdə tapmışdılar. Onu yenidən həbs elədilər. Daha sonra isə serialdan qovdular. Robert Downey tamamilə bankrot olmuşdu. Bəs onun həyatı necə dəyişdi? 2003-cü ildə o bütün həyatının sevgisi ilə qarşılaşdı. Yəni indiki həyat yoldaşı Susan Levin. O Robertə şərt qoydu ki, o yalnız onunla onun tamamilə narkotiki buraxmasından sonra ailə həyatı qura bilər. Beləliklə bir neçə il narkotiklə mübarizə, uğursuz başa çatan proqramlar, həbs və reabilitasiyadan sonra o nəhayət ki, ciddi şəkildə narkotikdən azad olmaq üçün tam hazır idi. Robert Downey Jr. dramatik şəkildə bütün narkotik vasitələrini sakit okeana tulladı. Ondan sonra isə 12 addım proqramına yazıldı. Meditasiyanı praktika etməyə başladı. Bundan əlavə yoga və döyüş idman növləri ilə məşğul olmağa başladı. Onun həyatında ən vacib mübarizə başladı. Narkotikdən azad olmağı Robert 20 illik komadan ayılmaq kimi müqayisə edirdi. Narkotikdən imtina etməyi onun kino karyerası ilə möcüzə yaratdı. Belə ki, 2008-ci ildə Robert Downey Dəmir Adam filmində baş rol aldı. Bundan sonra Dəmir Adam 2, 3, Yenilməzlərin bütün hissələri və digər bir çox filmdə rol aldı. Şübhəsiz, Robert Downey Jr. həyatında çox çətin dönəmlərdən keçib. Amma bunlara baxmayaraq, o heç nəyə onu saxlamağa imkan vermədi. Hal-hazırda Robert ən çox qazanan və çox istedadlı aktyorlardan biridir. Onun sərvəti təxmini 300 milyon dollardır. Bu hekayədən nə dərs çıxara bilərik? Başqalarından sizə kömək etməyini istəmək normaldır. Siz hər şeyi tək başına etməyiniz deyilsiniz. Kömək istəməkdə utandırıcı heç nə yoxdur. Özünü dəyişmək heç vaxt gec deyil. Bunun açarı disiplindədir. Əgər siz həyatınızın arzuladığınız kimi olmasını istəyirsinizsə, elə indi bunun üçün nəsə edin. Çünki sizin bu gününüz bundan əvvəlki həyatınızın nəticəsidir. Hər birinizə uğurlar. Kanala abunə olub like qoymağı unutmayın. Növbəti videolarda görüşərik.